وأن المساجد لله فلا تدعوا مع الله أحدا. Möhtərim müsəlmanlar, ən birinci təqva olmağıza çağırıram. Və necə bilirsiniz, biz təqva ayındayıq, Ramazan ayıdır. Təqva sifətindən nail olmaq üçün, mömin üçün fürsətdir. Allah subhanət hələ buyurur ki, Yə əyyuhəl-ləzina əmənu kutibə aleykumus-siyam kəmə kutibə aləl-ləzina min qablikum ləalləkum tətəqun. O vaxt ki, orucluğun fəzliyindən xəbər verir bizə Allah subhanət hələ, buyurur ki, bəlkə təqvalı olasınız. Deməli, orucluq Ramazan ayı təqva sifətindən nail olmaq üçün, mömin üçün böyük fürsətdir. Ümumiyyətlə, yadaşlar, Ramazan xüsusiyyətləri və seçilən, başqa aylardan seçilən xüsusiyyətləri çoxdur və insan bunu özü də hiss eləyir. Onun necə Ramazanda necə günahlardan çəkinməyi rahatlaşır, necə itaətə eləmək, itaətə tərəf gedmək rahatlaşır. Mömin bunu hiss eləyir. Və ümumiyyətlə, bu Ramazanın seçilən xüsusiyyətləri çoxdur. Və ən birinci, ayların içində ən əfzəl aydır. Ayların içində, 12 ayın içində ən əfzəli Ramazan aydır. Allah subhanət hələ buyurur ki, Şəhru Ramazan əllədi unzilə fihl Qur'an əl-əyə. Yəni, bildirir ki, Qur'anı məhz bu aydan nazil etdi. Allah subhanət hələ buyurur ki, Qur'anı nazil edən ayda o gecə də mübarək gecədir. Və qədri gecəsidir. Min aydan əfzəldir. Ona görə Ramazanı seçilən xüsusiyyətləri çoxdur. Və ən birinci, ən əfzəl aydır aylanın içində. Və bağışlanan aydır. Yəni, mömin üçün fürsətdir günahların yuya. Allah rəhmətin qazana və cəhənnəmdən xilas ola. Və bunu da bilmək lazımdır ki, qardaşlar, ay əfzəl olduğuna görə itaət də başqa aylardan əfzəldir. Savabı çoxdur. Və həmçinin də günah da çoxdur. Və həmçinin də bu ayda günah çoxdur. Necə ki, yerdə, məsələn, Məkkədə günah, başqa yerdə günahlar kimi deyil, haram deyilən ərazidə. Və həmçinin aylar da, görürsən ki, bu ay Ramazan ayında etdiyin əməl başqa aylardan savabı daha çoxdur və həmçinin də günah da başqa aylardan daha böyükdür. Və bu da şəhrin əzəmətliyini göstərir. Həmçinin, qardaşlar, bu aya nail olmaq, bu aya çatmaq özü neymətdir. Yəni, mömin gəlir şükür eləyə ki, bu aya çatıb, Allah-u Teala nəsib eləyib ona. Və həmçinin ona görə İbn-i Rəcəb Rahim Allah buyurur. Necə ki, deyir, mömin sevinməsin. Eşidəndə ki, Allah-u Teala bu ayda cənnətin qapılarını açır. Və sonra deyir ki, necə günahkar sevinməsin ki, eşidəndə ki, Allah subhanət hələ cəhənnəmin qapılarını bağlayıb. Və sonra deyir ki, necə aqil insan sevinməsin ki, eşidəndə ki, şeytanın vəsvəsələri bayı zəifləyir. Yəni, fürsətdir. Aqil insan belə məqamlardan, belə yerdən, belə vaxtdan istifadə eləyər. Və həmçinin faydalardan, qardaşlar, yəni, İbn-i Rəcəb deyir ki, Rahimullah, belə vaxt yoxdur, belə zaman yoxdur, belə ay yoxdur. Ona görə, bu ayda oruç tutmaq da ən əfzəl əməllərdəndir. İslamın rükunlarından biridir. Və günahların bağışlanmağı. Və həmçinin də birisi ki, orucluq şəfaətçidir. Yəni, qiyamət günü orucluq tutduğun oruc, gələcək deyəcək, Ya Rabbi, sənə görə yeməyi, içməyi atdı, oruç tutdu. Yəni, orucluq elə bilmək ki, tutdun, getdi. Və həmçinin, qardaşlar, yəni, orucluğu, Ramazanı, xüsusiyyətlərindən, həmçinin seçilən xüsusiyyətlərindən,
Yəni, xeyr və bərəkətlə doludur bu ay. Və mömin üçün fürsət qapıları açıqdır. Və Allah subhanətə Allah hər gün cənnəti gözəlləşdirir. Allah subhanətə Allah hər gün cənnəti gözəlləşdirir ki, möminlər üçün hazırlayır. Və həmçində səni dəvət edir. Kim istəməz o cür cənnətə? Hansı ki, hər gün onsuz da gözəldir. Və hələ üstəlik də hər gün gözəlləşir. Və həmçinin yəni Ramazan da, orucluq da cənnətə düşmək üçün ən böyük əməllərdən də, ən böyük savablardandır. Və ona görə İbn Qudamə rahimehullah buyurur ki, xüsusiyyətlərindən Ramazanın və orucun Allah subhanahu taala özünə nisbət edib. Allah subhanahu taala buyurur ki, orucluq mənim üçündür və onun əcri mən verirəm. Yəni özünə nisbət edib. Baxmayaraq başqa ibadətlər də onun üçündür. Lakin orucluğu qeyd edir, xüsusən İbn Qudamə buyurur ki, bu şərəfdir. Bu şərəfli əməldir. Və biz bu saat bu əməldəyik, qardaşlar. Ona görə bunu eləyəndə bilin, siz şərəfli əməldəsiniz. Şərəfli aydasınız. Təbii ki, bunu biləndə insana ibadətə yönəlməyə təsir edir. Günahlardan çəkinməyə təsir edir. Və həmçinin bilmək lazımdır ki, qardaşlar, İslam ümumiyyətlə ibadəti əziyyət üçün eləməyib bizə. Əziyyət çəkək deyə eləməyib. Əksinə, İslam ibadəti bizə fərz eləyib ki, bizə rahat olsun. Rahat olsun Allaha yaxınlaşmağa, cənnəti qazanmağa. Rahat olsun günahlardan çəkinməyə. Rahat olsun şeytana qalib gəlməyə. Ona görə orucluq nəfsə əziyyət vermək üçün deyil. Hələ olsaydı, deyərdi, bir ay içməyin, yeməyin. Yox, bir dənə gün çıxandan batanacam. Bir dənə gün çıxandan batanacam mən üçün yiyib içməyi şəhvəti tərk elə. Və salam. Ona görə orucluq, ümumiyyətlə ibadət, nəfsə əziyyət vermək üçün deyil. Əksinə, nəfsi tərbiyələndirmək üçündür. Nəfsi təmizləmək üçündür. Və həmçinin nəfsə qalib gəlmək üçündür. Onda nəfsə qalib gələ bilirsən. Orucluq sənə öyrədir ki, nəfsivə qalib gələ bilərsən. Ona görə siqaret çəkənlər fürsətdir. Görürsən, çəkmirsən. Sənə də axşamını çəkmirsən. Deməli, çəkməyə bilərsən. Yo, mən ata bilmirəm. Yo, mən hissənəndə çəkirəm. Və ya dostunla olanda, olan boş söhbətlərdir. Siqaret çəkmək böyük günahlardandır. Və həmçinin qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem Ramazan barədə olan bəzi hədislərin oxunanda, məsələn, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim Ramazanı imanla və əcrə, savaba nail olmaq məqsədi ilə keçirsə, yəni orucluqla keçirsə Ramazanı, Allah subhanahu aleyhi ve sellem onun günahlarını bağışlayar keçmiş. O başqa rivayətdə buyurur ki, kim Ramazanı qiyamda keçirsə, yəni ibadətdə, Allah subhanahu aleyhi ve sellem keçirmiş günahlarını yuyar. Və başqa rivayətdə gəlir ki, kim Qədir gecəsin qiyamda keçirsə, Allah subhanahu aleyhi ve sellem keçirmiş günahlarını yuyar. Və həmçinin Ramazanın və orucluğun xüsusiyyətlərindən, qardaşlar, cənnətdə qapı var. Rəyyan. Oradan ancaq oruc tutanlar keçəcək. Rəyyan sözünün mənası sudan doyan. Yəni, elə bir ki, susuz olanın əksidir. Yəni, artıq suya ehtiyacı yoxdur. Yəni, o vaxt ki, oruc tutan, orucluğun susuzluğuna, aclığına keçirib, münasibdir, o qapı ilə o ad verilib, rəyyan. Oradan ancaq oruc tutanlar keçir. Və cənnətin 8 dənə qapısı var. Cəhənnəmin isə 7. Cəhənnəmin qapıları, adları qeyd olunmayıb. Səhih, qeyd olunmayıb. Ancaq cənnətin qapıları, adları var. Biri var namaz qapısı, namaz qılanlar keçir. Biri var sədəqə qapısı, biri var cihad qapısı, biri də var rəyyan qapısı, rəyyan oruçtanlar. Oruçtana az verilib.
Amma belə o ibadətin adına verilib, ancaq məhz oruç tutanlara rəyyan deyilib o qapıya. Və həmçinin qapılardan, bəzi rivayətlər gəlib, qapılardan bəziləri zikir edənlər, elm oxuyanlar keçəcək və bir qapıda həc qapısıdır və qapılarınla biri atadır, valideyn qapısıdır. Peyğəmbər sallallar üçün buyurur ki, valideyn qapısı, valideyn ad verilən qapı cənnətin orta qapısıdır. Yəni, fikir versən, qardaşlar, ata cənnətin qapılarından biri valideyn qapısıdır, özü də atanın adına bağlanır. Ona görə, onu görsən ki, cənnəti qazanmaq istənsə, valideynlə yaxşı davran. Və təsəvvürlə, cənnətin qapılarındandır. Yəni, oruç tutanları Allah subhanahu taala çağıracaq, cənnət, daha doğrusu qapılardan çağıracaqlar oruç tutanları xüsusən. Oradan yalnız oruç tutan keçəcək. Və həmçin, qardaşlar, bilmək lazımdır ki, bəli, orucluq fəzilətlidir, Ramazan fəzilətlidir, oruç tutmaq fəzilətlidir. Lakin, bir şey, əgər orucluğun Ramazanın ədəblərinə fikir versən, qaydalarına tutsan, çünki təbii ki, tutan adam orucluğun ədəbləri nədir? Orucluq bir dənə yiyib içmək, şəhvəti tərk eləməklə deyil, gün çıxandan gün batanınca. Qulağın da oruc tutmalıdır, gözün, əllərin və s. Bütün əzalarla oruc tutmalısan. Qəlbən tutmalısan. Yəni, orucluq, bax, bu onda orucluq sayılır, bu onda savabın inşallah görəcəksən. Və yəni, xülasə, sən orucluğu adi gün kimi eləmə. Fərq olmalıdır. Əgər kimdə ki, adi gündür, heç ilə. O savab qazanmayacaq, ola bilsin, az qazansın. Orucluq fərqlənməlidir. Oruc olmayan vaxtinlə, hər cəhətdən günahlardan çəkinmək, itaətə bağlanmaq və s. Ona görə insan oruç tutan adam söyüş söyməz, oruç tutan adam xəyanət eləməz, oruç tutan adam yalan danışmaz, oruç tutan adam qeybət eləməz, nəmmamlıq eləməz, elmsiz danışmaz, oruç tutan adam hətta dava eləməz. Ona görə Peyğəmbər sallallar üçün deyib ki, kim ki dava eləmək istəsə, birinci hücum eləmə. Birinci deyən ki, mən orucam. Orucam. Düzdür, bodum edir ki, düşün, yenə gəlsələr, deyən ki, orucsan, heç nələmə yox. Lakin birinci deyilə, yəni çəkinginə. Yəni, orucluğu qoru. Yəni, orucluq hələ belə yiyib içmək, şəhvəti tərk eləmək deyil bir dənə. Bununla yox. Allah subhanətə, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, kim yiyib içməyi, kim yalanı və yalanı apana əməlləri tərk eləməsə, Allah-u Teala'nın onun qulun yiyib içməyi, şəhvəti tərk eləməyinə ehtiyacı yoxdur. Yəni, orucluq başqa şeylər tələb eləyir səndən. Onda faydası olacaq ibadətin. Ona görə bəzi sahabələr, Abu Hurayra radiyallahu anhu və başqa sahabələr Ramazanda oruçdan da çıxmırdılar məsciddən bayraq. Soruşurlar, nə üçün çıxmışsınız? Deyirdi, orucumuzu qoruyuruq. Orucumuzu qoruyuruq. Təbii ki, bayırda günah çoxdur. Qoruyuruq orucumuzu. Və həmçinin, qardaşlar, böyük fürsətlərdən həmçinin oruc tutanlara iftar vermək. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, oruc tutana iftar verən, oruc tutanın savabı gəlir ona. Düzdürüz, oruc tutanın savabından azalmamaq şərti ilə. O da fürsətdir həmçinin. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem fürsətlərdən həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem məhz Ramazanda Cəbrail ilə xüsusən Quran zikirlirdi. Quranı oxuyurdular. Quran oxumağa yaddan çıxanma. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizin ən xeyirliniz Quranı oxuyub, öyrənib, öyrədəndir. Oxuya bilmirsənsə öyrən. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, Quran oxuyun, çünki Quran oxudun, Quran qiyamət günü gəlib şəfayətçi olacaq. Necə ki, başqa hədisdə gəlib ki, Quran və oruc qiyamət günü gələcək, onu oxuyan üçün, oruc tutan üçün şəfayətçi olacaq. Ona görə bu sadəcə qıssa bəzi Ramazanda olan böyük savablardan idi, əcirlərdən. Ona görə qardaşlar, çalış qafillərdən olma,
səmərəli keçir bu ayı, ibadətlə keçir, fürsətdir günahları, bəzi o günahlar və s. o vərdişlər, onları tərk eləməyi. Elhamdülillah, hələm əvvəl günlərdir və oruçluq da ged-gedə daha da fəzilətlər böyüyür. Ged-gedə daha da köynəlmir yəni. Daha da fəzilətlər böyüyür, daha da təzələnir. Vələm 10 gün var axır. Ən əfsəl gecələrdir. Allah subhanətələ bizə işi faydalardan etsin. Allah müsəlmanlara kömək olsun. Əqulü həzə və astaghfirullah li və ləkum və lisə ilil müslümin min kulli zəmb. Əstəğfiruh, innəhu huvəl-ğafurur rahim.